Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan tərəfi düşmənin canlı qüvvəsi və ağır texnikasının Laçın istiqamətində cəmlənməsini müəyyənləşdirib. Oxu24.com Qlabara istinadən xəbər verir ki, Ermənistan artilleriya və zirehli qüvvələr toplayır. İravan ciddi hərbi əməliyyata hazırlaşır. Qarşı tərəfin hərbiçiləri Dıx kəndi istiqamətindəki mövqelərini ataraq qaçıblar. Hatırladık ki, 44 günlük vətən müharibəsi ərzində rəsmi rəqəmlərə görə Ermənistanda 11 min fərarlı çalı qeydə alınıb.